üzərində zenitdə olur və beləliklə yaz gecə gündüz bərabərliyi baş verir. Bu zaman şimal yarımkürədə yaz, cənub yarımkürədə isə payız fəsli başlayır. Salam, mən Qarif Əsliyəm. Mən 22 iyun tarixində gəlirəm. Məncələrdə gündüzlər uzun, gecələr isə qısa olur. Günəşin 23.5 dərəcə şimal tropikində zeyitdə olması nəticəsində şimal yarımkürəsində yay, cənub yarımkürəsində isə qış fəsli yaranır. Salam, mən payız fəsliyəm. Mən 23 sentyabrda daxil oluram. Məncələrdə şimalda payız fəsli olur, cənubda isə yaz fəsli olur. Mən gələndə gecə gündüz bərabərləşir. Salam, mən qış fəsliyəm. Mən 22 dekabr tarixində günəşin cənub yarımkürəsində zenitdə olması nəticəsində başlayıram və 21 mart tarixində bitirəm. Bu zaman şimal yarımkürəsində qış, cənub yarımkürəsində isə yay fəsli olur. Mənim fəslimdə günün uzunluğu azalır, gecənin uzunluğu isə artır. Hər fəsli gözəldir, amma mən yaz fəsli yerim, mənim fəslim daha gözəldir. Niyə? Yaz fəsli təbiətin oyanışını təmsil edir. Yox, yox, məncə ən gözəl fəsil mənimkidir. Bilirsiniz niyə? Çünki insanlar mənəvi tərəfdən dincəliyir, sonra gedirlər dənizlərdə, dağlarda istirahat edirlər. Niyə? Axı yaz fəslində qəşəng havalar yox. Mən gəlirəm. Bir dəqiqə sözü görürəm. Mən gələndə, mən payız fəsli gələndə yağış yağır, insanlara xoş əhvalat verirəm. Məncə mənim fəslim daha qəşəngdir. Mənim fəslimdə hər yer Avropaya bilir. Uşaqlar qarşıb oynayırlar və çox sevinirlər. Ən yaxşı fəsillər, öz aranızda özünüzdən razı olmayın. Əgər mən olmasam, sizin heç biriniz mövcud ola bilməzsiniz. Siz hər əlamətinizi görə hamınız gözləsiniz. Uşaqlar, siz də çox şanslısınız. Azərbaycan subtropik iqlim qurşağında yerləşdiyi üçün siz 4 fəslin 4-ünün də gözəlliyindədir, onu görə bilirsiniz. Amma elə ölkələr var ki, orada ya 1 ya da 2 fəsil müşahidə olunur.